Sizə Arıçı Vidadinin Astara Lerik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək. Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Paşinyan Xankəndini Bakıya təhvil verməyə hazırlaşır, Rusiya yolları bağlayır. 44 günlük müharibədən öncəki ritorikanı yenidən gündəmə gətirmək yol verilməzdi. Təəssüf ki, yeni reallığı hələ də Ermənistanda qəbul etmək istəməyən qüvvələr var. Sözsüz ki, bu mövqedə müxalif revanşist qüvvələrin dayandığına nəzər saldığıda əslində elə də təəccüblü görünmür. Çünki hakim partiyanın idarəçiliyini əlindən almaq, hakimiyyəti yerlənmək üçün bir qrup siyasi qüvvələr özlərini qəhrəman kimi göstərərək mövcud hökumətin edə bilməyəcəklərini reallaşdıracaqları təəssüratı yaratmaqla. Bundan yenidən ölkənin başına keçmək üçün maksimum yararlanmaq niyyətindədirlər. Bu isə xüsusilə son vaxtlar Qərbin Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalaması üçün göstərdiyi aktivlikdən sonra daha çox nəzərə çarpmağa başladı. Bəli, Rusiya bu ssenarini yazan tərəfdir. Lakin Moskvanın məqsədi Paşinyanı devirmək yox, ona əmrlərinə tabi olmaq üçün gözdağı verməkdir. Biz bunu elə Moskvadan edilən son açıqlamadan da açıq sezə bilərik. Belə ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Aleksey Zayt mətbuat konfransı zamanı Ermənistanda baş verən hadisələrə toxunaraq bildirib ki, Ermənistandakı etirazlar ölkənin daxili işidir və Rusiya müttəfiqinin sabit, dinç və təhlükəsiz inkişafını istəyir. Bütün problemlər konstitusiyada nəzərdə tutulduğu şəkildə həll olunmalıdır. Masada artıq statusun yox, təhlükəsizliyin təminatı məsələsinin olduğu gün kimi aydındır. Belə görünür ki, dünənə kimi hər görüşə status məsələsini qabardaraq yollanan rəsmi İrəvan artıq inadından geri çəkilməyə başlayıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.